Salam, Rey Ring'e baxırsınız. İctimai televiziyanın efirində Azərbaycanın ən böyük bilik yarışı efirdədir. 20-ci mövsümümüzdə bizim dəstəkçilərimiz Heydər Əliyev Fondu, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi və Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyidir. Dəyişilməz baş sponsorumuz bu mövsümdə də NAR-dır. Maliyyə sponsorumuz Kapital Banka təşəkkürlər. Bugün müstəqil hakim kürsüsündə baş sponsorumuz olan NAR-ı təmsil edən Sevil xanım Tağıyevanı görürük. Uğurlar bugün sizə. Həmçinin uğurlar arzulamaq istəyirəm DJ Maksimə. Axı bugün bütün musiqi ondan asılı olacaq. Dəstək qrupumuz Flash qrupunu salamlayaq. Çünki o hər bir komandanı salamlamağa hazırdır. Bilik kubuk uğrunda yarışlarda uzun yol gedirik. Bilik kubukun sahibi olacaq komanda anahtarı. Çünki həmin komanda Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyindən xüsusi hədiyələr qazanacaq. Bu planşetlər komandan olacaq. Eyni zamanda bilik kubukunun sahibi olacaq komanda Kapital Bankdan 3000 manat qazanacaq. Görək bu pulu kim xərcləyəcək? Dəyişməyən baş sponsorumuz NAR kubukun qaliblərini dəyərli hədiyələrlə mükafatlandırılacaq. NAR, çünki daha çoxuna layiqsiz. Dostlar, ötən verilişdən sonra Favoritlər Ligasında Kapital Bank görünür. NAR oradadır. Və nəhayət, Qarabağ komandası öz yerini heç kimə vermədi. Yüksək Ligada isə Şəki komandası, Norm Sement, Bridge komandası, Gəncə və Bakı Dövlət Üniversitetinin komandası. Bir qalan komandalar birinci liqadadır və əgər ümumi reytingə baxsaq, görürük ki, bu saat ən yaxşı mövqeydə olan komandalar Bakı və regional divizyonda qərarlaşılan. Bakı divizyonunda bu bridge komandasıdır. Onun rəqibləri çox yaxındadır, amma hələ bridge-i keçə bilmirlər. Kapital Bank, NAR, Norm Sementin 13 reyting balı var, bridge-in 14. Regional divizyonda isə Qarabağ komandasının ən yaxşı reyting göstəriciləri var. İndi onların 14 reyting balı var. Tələbə divizyonunun lideri isə Bakı Dövlət Üniversiteti oldu. Ötən həftəki verilişdən sonra onların 6 reyting balı var və ən yaxın rəqibləri Azərbaycan Dövlət Neft və Sənaye Universitetidir ki, onların da 4 reyting balı var. Beləliklə, bu məqamda mənim təklifim ilk döyüşə 2 komanda çağırmaqdır. Hansı 2 komanda çoxdan da oynamayıb soruşanda redaktorlar dedi ki, bu Naxçıvan Dövlət Üniversitetinin komandasıdır. Sizi qırmızı masa arxasına dəvət edirəm. Yəhiyyə Cəfərzadə, Elgün Şükürov, Kamal Bəylərov, Atilla Əskərli, Zahir Axundu və komandan kapitanı Fərid Hacıyev dəstəyə görə Gənclər və İdman Nazirliyinə təşəkkür edirlər. Naxçıvan Dövlət Üniversitetinin komandasına rəqib isə Azərbaycan Dillər Üniversitetinin komandasıdır. Yaşıl masa arxasına Səid Anabəverdiyev, Mələk İnqilablı, Leyla Yusubova, Şəfa Ağazadə, Rüstəm Eyniyev və komandan kapitanı Fidan Qaraşlı gəlirlər. Bu döyüş komandalara bir reyting balı vəd edir. Eyni zamanda qalib olacaq komanda yüksək liqadan hər hansı rəqibi seçib, özü daha 3 reyting balı əldə edə bilər. Amma bu 3 reyting balını əlbəttə rəqibə də verə bilər. Çox gərgin bir döyüş skemi ilə gedirik. Odur ki, ilk döyüşə başlamaq vaxtıdır. Hesab 0-0, bir xal oynanılır. Bir serialda qətl hadisəsi birbaşa tamaşa zamanı baş verir. Hadisələri ələ almağa çalışan truppanın rəhbəri ingiliscə hansı məşhur ifadəni dilə gətirir? Vaxt. Kəs, kəs. Niyə? Məşhur ifadə deyəni, bir şey yox, tam. Öldürmə. Nə bilim, məşhur ifadə deyəni. Məşhur ifadə. Naxçıvan Dövlət Üniversiteti, buyurun, düyməni sıxmış. Kim cavab verir? Bəylərov Kamal cavab verəcək. Buyursun. Olum ya ölüm? Yox, o deyil. Qalan vaxt Dillər Üniversitetinin. Fidan? Biz belə düşünürük ki, bəlkə də kat deyir, yəni fəsio, bir də dayan. Daha burada dayandı. Heyf ki, bu döyüşdən xal götürə bilmirsiniz, çünki onlar başqa ifadəni işlətmişdilər. Show must go on. Bizim döyüşlər də davam edir. İki xallıq suallar. Steven Petranek deyir, yer kürəsində yaşamaq üçün insana 4 şey lazımdır. Yemək, su, ev, geyim. Marsda yaşamaq üçün isə 5 şey. Yemək, su, ev, geyim və hansı maddə? Baxt. Naxçıvan, buyurun. Bayılarov Kamal Zafircə. Kamal işidirəm, səhv etməyin bu dəfə. Oksigen. Səhv etmirsiniz. 2-0.
2-0. Ve gördüğünüz gibi bu yerde hesap artık Naxçıvan Dövlət Üniversitesi'nin xeyrinədir. Onlar da 3'de irəli çıkabilirler. Görürsən bu fərqi ne kadar uzun müddət saxlayabilecekler. En azı növbəti sualdan sonra hesap değişmelidir. Əbdürəhim bəy Haqverdiyev teatrda hansı peşədə çalışarken özünü gəmi kapitanına bənzədirdi? Vaxt. Azərbaycan Dillər Universiteti faiz start edir. Düymə sıxan masadan qalxmalı olur və qalan vaxt Naxçıvan Dövlət Universitetindir. Fərid, zəhmət olmasa əsgərlik atılasını təşkilat. Əbdürəhim bəy Haqverdiyev teatrda hansı peşədə çalışarkən özünü gəmi kapitanına bənzədirdi? Bu çox cəmanlı rejissordur. Tamamilə doğrudur. İcazə verin, mən də bizim gəminin kapitanına Şahin Mərimə buradan salam göndərim. Şahin Mərim, salam. Davam edə bilərik. Aristokrat George Herbert 1923-cü ildə qaldığı oteldə gözlənilmədən vəfat etmişdi. Deyilənə görə, həmin vaxt Herbert'ın İngiltərədəki sevimli bülbülünü bir kobra imiş, vəfat etdiyi şəhərin isə bütün işıqları sönmüşdü. Bəs o hansı paytaxt şəhərdə vəfat etmişdi? Vaxt. Azərbaycan Dillər Universiteti. Bizdə Mələk cavab verəcək. Ola bilsin, bu Londondur. London deyil. Naxçıvan qalan vaxtı düşünür. Naxçıvan Dövlət Üniversiteti. Zəhmət olmasa Elgin üçün təşkilatlayırız. Hansı paytaxt şəhərdə George Herbert vəfat etmişdi? Bəlkə də bu Paris şəhəri. Bilirsiniz, o Tutankhamonun məzarının açılmasına sponsorluq etmişdi və deyilənlərə görə Fironun lənətinə tuş gələrək elə Qahirədə olarkən birdən-birə səhhəti pisləşmişdi. Növbəti sualın dəyəri qalxdı. Azərbaycan Dillər Universiteti hesab arasında fərqi azalda bilər. Ya da rəqiblərinə cavab vermək imkanı versə döyüşün qalibidir. Hansı heyvanlar haqqında Avestada bizim gücümüz, tələbatımız, qələbəmiz, yeməyimiz, geyimimiz, əkinçiliyimiz olardı deyilir. Vaxt. Naxçıvan Dövlət Üniversiteti kim cavab verir? Yahya. Bəlkə bu öküz. 5-0. Naxçıvan Dövlət Üniversiteti bu döyüşdən qalib çıxır. Həqiqətən də bu sözlər inəklər, öküzlər haqqında deyilmişdi. Təsvir olunduğundan da anlaşılırdı. Azərbaycan Dillər Üniversiteti heyif ki, bu mövsüm olan şansını istifadə edə bilmir. Amma hələ hər şey irəlidədir. Görək, nə olur? Naxçıvan Dövlət Üniversiteti isə Favoritlər Ligasında hələ yol, necə deyilər, uzun olsa da hələlik bir reyting balıyla yüksək liqadan kimisə çağıra bilər. Mən başa düşürəm ki, Fərid, bu ilk dəfə yaşayacağınız təcrübədir və çox da asan məsələ deyil. Düzgün seçim etmək lazımdır. Şəki, Briç, Gəncə, yoxsa Norm Simint? Ümumiyyətlə, Naxçıvanlarda Şəkiyə simpatiya var, ona görə Şəki komandası. Oo, gəlin bu simpatiyanı döyüş meydanında da görək. Şəki komandası, Ayxan Məmmədli, Pakizə Fədəlizadə, Qoşqar Qafar, Vermar Yusifov, Cümşür Qurbanlı, komandanın kapitanı Akif Məhərəmov, yaşılması arxasında yerlərini alırlar. Şəki komandası indi ilk, necə deyərlər, xaldan öz oyununu nümayiş etdirəcək, görəcəksiniz. Hesab 0-0, bir xal oynanılır. Billi Öldürmək 2 filminin Moskva premierasında Quentin Tarantino mərasimin qonaqlarından filmə artıq kimin baxdığını soruşur. Zala toplaşandan bir hissəsi əllərini qaldıranda qışqırır. Siz hamınız həbs olunursunuz. Nəyə görə? Vaxt. Şəki komandası buyurun. Qoşqar.
Yəni onlar belə deyək də qeyri-qanuni olaraq piratlıq yolu ilə həmin filmi izlədikləri üçün müəlliflik hüquqlarının pozduqlarına görə həbs olmaqlarına. 1-0. Bəli, premyeradan əvvəl filmə yalnız qeyri-qanuni şəkildə baxmaq mümkün idi. Qoşqar doğru izah etdi. Naxçıvan Dövlət Universitetinin komandası Şəkiyə qarşı. Akif, siz bilirdiniz ki, Naxçıvan Dövlət Universiteti komandasının Şəki komandasına belə böyük simpatiyası var. Yoxsa sizin üçün də bu kəşf oldu? Bizim üçün xoş bir, belə deyək də, kəşf oldu, bəli. Gözəl diyaloglar qura bilirik sizə, Akif. Hə, yox, yox. Növbəti sual, bir xal dəyərində. Çempionlar Liqasının 2020-2021 mövsümünün play-off görüşləri başlarkən PSG klubunda Angel Di Maria və Neymar zədəliydi. Bu xəbərlə bağlı hazırlanan memlərdən birində Eiffel qülləsi hansı iki əşyanın vasitəsilə təsvir olunub? Vaxt. Naxçıvan Dövlət Universiteti, buyurun. Cəfərzadə, Yahya, Cəfərzə. Bu, burada zədələnmək deyir. Çox şüma ayağı, o da çəlik olsun. Düzdür, 1-1. Futbolçular adətən ayaq nahiyələrindən aldıqları zədələrdən sonra bir neçə aylıq bərpa prosesini çəlik və ya əsa ilə gəzərək həyata keçirirlər. Hesab bərabərləşdi. Naxçıvan Dövlət Universiteti heç vaxt olmadığı qədər gözəl və maraqlı oynayır. Komanda toparlanıb Şəkiyə qarşı müqavimət göstərir. Washington Post qəzetinin oturaraq alqışlanmalı olan ixtiraçı adlı məqaləni həsr etdiyi Robert Adler nəyi ixtira edib? Vaxt. Buyurun, buyurun, Naxçıvan Dövlət Universiteti. Kim cavab verəcək? Elgün cavab verəcək. Elgün, eşidirəm cavabınızı. Sakit müzakirə dayanır. Elgün. Düşünürük ki, bu bəlkə elektrik stuludur, oturaraq. Mənə elə gəlir ki, onu alqışlamağa çağırmazdı Washington Post. Şəkil düşünür. Əlillər üçün kreslo. Araba əlillər arabası. Kreslo yaxşıdır da, düzdür. Yox, niyə ki? Onu da şey eləyib. Benjamin Franklin-di ki. Başqa nə ola bilər, niyə oturmalısan? Yox, niyə oturaraq? Oturmalısan. Akif, cavab haqqını kimə verirsiniz? Çalışaram, özüm cavab verim. Oturaraq alqışlanmalı olan ixtiraçı. Nəyi ixtira eləmişdi? Bəli. Çox güman ki, əlillər arabasını. Bu şəxs bir çox insana rahatlıq gətirib. Mən düşünürəm ki, bu zalda onun rahatlığından istifadə etməyən yoxdur. Televizor pultu. Hörmətli tamaşaçılar, bəli, məhz əlinizdəki televizor pultu. İndi düyməsini sıxmasaz, axıra qədər oxuyacağım və biləcəksiniz ki, oturaraq alqışlanmalı olan ixtiraçı məqaləsi ilə təbrik edilmişdi. Robert Adlerdən söhbət gedir. Kanal dəyişməyin, Breining davam edir. İki xallıq sual. Akif, 1941-ci ildə Mingəçevirdə qazıntılar zamanı təsadüfən üzərində Alban əlifbası hərfləri olan qədim Şamdan tapıldı. Bu qazıntıların səbəbi nə idi? Vaxt. Şəki, buyurun. Qoşqar. Səhv etməyin, Qoşqar. Böyük ehtimalla Mingəçevir sesi tikməyə hazırlaşırdılar və o qazıntılar zamanında aşkar olmuşdu. Xeyr, elə deyil. Siz masadan qalxmalı olduq üçün Naxçıvan Dövlət Universiteti düşünür. Fərid. Zəhmət olmasa Atilla üçün təşəkkür edərdiniz. 1941-ci ildə Mingəçevirdə qazıntılar zamanı tapılan o qədim şandan hansı qazıntılar səbəbindən aşkar olunmuşdur? Bəlkə bu müharibəyə görə sığınacaq? Yox. O zaman su anbarının tikintisi zamanı aşkara çıxdı və başa düşdüyünüz kimi heç bir komandadan düz cavab almadıq. Növbəti sual 3 xal dəyərində. Futbolçu Ronald De Boer tez-tez əkiz qardaşı Frank ilə meydanda olurdu. Bəs onun fikrincə komandanın uğurlu olması üçün meydanda neçə qardaş olmalıdır? Vaxt. Naxçıvan Dövlət Universiteti, buyurun. Bəylərov Kamal Zafirzə. İnanılmazdı. Aha. Bir. Elə bunu deyirəm, inanılmazdı ki, bu cür fürsəti əldən verdiniz. Siz masadan qalxırsınız, qalan vaxt çəkinin. Buyurun. Cümşüd. Cümşüd eşidirəm. Çox güman ki, 11. 11, hansı məntiqlə? Futbolda, stadionda hər komandada 11 nəfər olur, o da yəqin.
Tam doğrudur. Hesap 4-1 oldu. 3 kallıq suala cavab verildi. Adeta mən tamaşaçılara, zaldakı tamaşaçılara deyirəm ki, sakit olun, kömək eləməyin. Amma bütün bu sual boyunca doğru cavab bizim ekranda idi. 1-1 hesabında. İndi hesab dəyişdi. 4-1 Şəkinin xeyrinə. Şəki artıq Favoritlər Liqasına yaxınlaşır. Görəsən, ora qalxa biləcək, yüksələ biləcəkmi? Bir oyunçusuz oynayırsınız, amma bir sualınız qalıb. Fərid, Jeff Bezos komanda idarə etməsi ilə bağlı iki pizza prinsipinə əməl etməyi tövsiyə edir. Bu prinsipə görə komanda necə olmalıdır? Vaxt. Pizza prinsipi. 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 O yəqin fikirləşir, pizza dilimlərkən bir-birini əvəz edə bilməlidir, ölçülər falan eyni olmalıdır. Yəni, istənilən vaxt bir komandakı heyət digərini əvəz edə bilməlidir şəxsi. Xeyr, elə deyil, elə deyil. Şəki düşünür. Hər dilim fərqli olmalıdır, amma şeydir, hər tam dilim olaraq məzərə yaratmalıdır. Hər dilim düzdür, fərqli olur. Niyə iki dənə prosta? İki dilimi birləşdirir. Akif, nə düşünürsünüz? Çətin sualdır. Bəli. Jeff Bezos komanda idarə etməsi ilə bağlı iki pizza prinsipi haqqında danışanda nəyi nəzərdə tutur? Yəni, bu prinsipə görə komanda necə olmalıdır? Necə olmalıdır? Yəni, komanda elə də çox olmamalıdır. Az-az adamlardan ibarət olmalıdır. İki dənə pizza onları yedirməyə bəs eləməlidir. Yəni, komanda çox adamın olmağı o qədər effektli deyil. Say məhdud olmalıdır, yəni, belə deyil. Bu versiyanı heç göstəmirdim. Misal üçün, sizin komanda 6 nəfər yığışanda neçə pizza yiyirsiniz? Dünənlər 3 dənə sifariş eləmişdir. Jeff Bezos deyir ki, siz o prinsipi pozmuşsunuz. Onun prinsipinə görə iki pizza bəs eləməliydi sizə. Tamamilə doğru cavab. 5-1 və Şəki komandası bu döyüşdən qalib çıxır. Yüksək liqadakı yerlərini qorudular. 3 reyting balı onlara yazıldı. İndi Favoritlər Liqasına ehtiyacı ola bilərlər. Favoritlər Liqasında isə bu həftə Kapital Bank oynayır. Cəmal Məmmədov, Əşrəf Paşabəyli, Emir Yusublu, Malik Ramazanzadə, Rüstəm Babayev və komandan kaptanı Abbas Axundov qırmızı masa arxasına keçirlər. Şəki komandasına qarşı bu döyüş çox maraqlı keçməlidir. İki döyüş, final döyüşü olacaq və hər iki final döyüşündə qalib olarlarsa, həmin komanda Favoritlər Liqasına yüksəlmiş sayılır. Görək, bu alınacaq Şəkidə yoxsa yox. O vaxta qədər bizim musiqili time-out-da dincəlmək şansımız var. Mərdan Kazımov bugün ring-ringdə çox gözəl mahnısı ilə qonaqdır. Çoxu getdi, azı qaldı Ömrün neçə qışı yazı qaldı Söz uçdu, amma yazı qaldı Hər şeyin səbəbi sən Ömrünə qonaq oldun Hər kəsdən uzaq oldun Sənə arxa dayaq oldun Hər şeyin səbəbi sən Dayan, dayan, biraz dayan Sevgim olsun əyan Oyan, oyan, bəsdir oyan, mənəm oduna yanan Yalan, yalan, hamısı yalan, mənəm tək sənə qalan İnan, inan, sözümə inan, yandım aman aman Yar niyə gəlmir sar mənə, ömrümün qışı bahar mənə Özünə rəhmetmir eybi yox, rəhmetsin var mənə Yar niyə gəlmir sar mənə, ömrümün qışı bahar mənə Özünə rəhmetmir eybi yox, rəhmetsin var mənə Çoxu getdi, azı qaldı, ömrün neçə qışı yazı qaldı Söz uçdu, amma yazı qaldı, hər şeyin səbəbi sən Ömrünə qonaq oldun, hər kəsdən uzaq oldun Sənə arxa dayaq oldum Hər şeyin səbəbi sən Onu görəndə görünmür heç nə gözümə Mən inana bilmirəm özüm özümə demirəm Özünə gülür o üzümə Bəlkə də boş yerə özüm üzürəm Sevirəm onun aşıq
gözü gəmər sözünə Qaşına, gözünə, gülər üzünə Bütün dünya bir olsa fayda yox Gülüşünü dəyişmərəm mən yüzünə Yar niyə gəlmir sar mənə Ömrümün qışı bahar mənə Özünə rəhmetmir eybi yox Rəhmetsin var mənə Yar niyə gəlmir sar mənə Ömrümün qışı bahar mənə Özünə rəhmetmir eybi yox Rəhmetsin var mənə Hey çoxu getdi azı qaldı Hey ömrün neçə qışı yazı qaldı Hey söz uçdu ama yazı qaldı Her şeyin səbəbi sən Ömrünə qonaq oldun Herkəsdən uzaq oldun Sənə arxa dayaq oldun Her şeyin səbəbi sən Çoxu getdi, azı qaldı Ömrün neçə qışı yazı qaldı Söz uçdu, ama yazı qaldı Her şeyin səbəbi sən Hər vaxtınız xeyir olsun, İctimai Televiziyada Breyling'e baxırsınız və bizdən kənarı Bulvar İdarəsi arasında yerləşən Crystal Hall'dan yayımdayıq. Bizim verilişin baş sponsoru NAR'dır və NAR indi internetdə daha çox zaman keçirməyi və yeni məlumatlar əldə etməyi sevənlər üçün cavanlar tarifini təqdim edir. Burada siz 5 GB internetdən əlavə sosial şəbəkələr üçün ayrıca 5 GB internet əldə edirsiniz və bir də tarif daxili 500 dəqiqəni cəmi 9 manat ödəməklə sahiblənirsiniz. Tarifə qoşulmaq üçün C9 yazıb 777-yə göndərmək lazımdır. Verilişimizin maliyyə sponsoru isə Azərbaycanın ilk rəqəmsal bankı bir bankdır. İndi adi bank filialına getmədən, növbə gözləmədən, nağd pul kreditini, taksit və debit kartını sifariş vermək olur. Bir bankla bu mümkündür. Bir bankın saytına və ya tətbiqinə daxil olub, öz PIN kodunuzu söyləyin və sizə bir bank versinlər, yəni bir bank kartını versinlər. Bu kartla və yaxud da hesabınıza ən qısa zamanda yatırılacaq məbləğlə arzularınızı həyata keçirə bilərsiniz. Dostlar, bugün müstəqil hakimlər masasında baş sponsorumuz olanların media ilə əlaqələr üzrə mütəxəssisi Sevil Xanım Tağıyevadır. O, əli boş gəlməyib, dedi ki, dəyişməyən baş sponsorumuz Bilik Kubokunun qaliblərinə dəyərli hədiyələr gətirib. NAR, çünki daha çoxuna layiqsən. Hal-hazırda qırmızı masa arxasında Kapital Bank komandası və onları bura çağıran yaşıl masa arxasındakı Şəki əyləşib. Mən indi NAR 4G nişanını hədiyə etmək istəyirəm və bu nişanı olan düymə sıxan bir dəfə fail start edib masadan qalxmaya bilər. Mən vaxt deyirəm, kim düyməyə birinci çıxsa, NAR 4G nişanı onu qoruyacaq. Diqqət, vaxt. Və bu dəfə Kapital Bank komandası NAR'ın 4G xidməti qədər sürətli oldu. Ona görə də sinənizə NAR 4G nişanını taxa bilərsiniz. Bundan başqa indi fail start edəndə də oyunda qalmaq hüququnuz yaşanır. Hesab 0-0. Birinci döyüşdə bir xal oynanılır. Thomas Beecham'ın sözlərinə görə orkestrin iki qızıl qaydası var. İzləyicilərə ortada baş verənlər maraqlı deyil. Bəs o iki qayda necə ifadə olunur? Vaxt. Şəki komandası buyurun. Elmar Yusufov. Operanın yəni ifa olunan şeyin başlanğıcı və sonu maraqlı olmalıdır ki, izləyicilər Həmin təəssüratla başlasınlar və gözəl təəssüratla geçsinlər. Yox, elə deyil. Siz masadan qalxmalı olursunuz, Kapital Bank düşünün. Orkestr desəm, musiqi termini oldu bəlkə. Görsənmə məni, dizəm. Səndə baş verəni görsənmə məni. Ortada baş verəni. İki baş qəhrəmanlar. Qabaq, tak, впереди, чтобы сидели там эти и сзади. Ортада, может быть, это имеется в виду люди, которые сидят впереди. Бәлкə başqa bir şey var. Bəlkə əsər olmalıdır yaxşı. Bir də ki, aktyorlar oynayan aktyorlar. Nə bilim, skripka da litavra var. Abbas, cavab haqqını kimə verir? Müzakirələr dayanır. Mənim üçün zəhmət olmasa təkrar edəriz. Thomas Beecham'ın sözlərinə görə orkestrin iki qızıl qaydası var. İzləyicilərə ortada baş verənlər maraqlı deyil. Bəs o iki qayda necə ifadə olunur? Orkestrin ön sırasındakı musiqi alətlər, musiqiçilər, bir də ki, arxada oturan
musiqiçilər, yəni yaxşı ifa eləməlidirlər. O əsas vacibdir onlar üçün. Məntiqi düz tutmusunuz. Amma söhbət başqa şeydən gedir. İfa olunan əsərin məzmunu səndimə dinləyicilər üçün, əlbəttə söhbət kütləvi dinləyicidən gedir, o qədər də maraqlı deyil. Onlar bir siz nəyə əsas diqqət yetirirlər? Qayda ondan ibarətdir ki, orkestr bir yerdə başlasın və bir yerdə əsəri ifa etməyi bitirsin. Ortada nə baş verir, ona deyir, heç qulaq asan olmur. Ona görə, dirijorun fikrinə görə, bax, qızıl qayda budur. Yaxşı, bir yerdə başlamışıqsa, bir yerdə də bitirək. İki xallıq sual. Sugar Pova şirniyyat brendinə məxsus şokolad növlərindən biri tenis topları formasındadır. Bu brend hansı xanıma məxsusdur? Vaxt. Kapital Bank komandası. Cəmal Məmməd. Maria Şarapova. 2-0, bəli. Təbii ki, məşhur tenisçi öz brendində sevimli idmana da yer verib. 2-0 hesabı ilə başlayan bu döyüşdə Kapital Bank komandası üstünlüyü əldə edir. Növbəti sual. Bir xal dəyərində. Leonarddan bu jestin mənası soruşulanda o demişdi ki, uşaq vaxtı atası ilə birgə sinagogu ziyarət zamanı onu görüb və yadında saxlayıb. Söhbət hansı jestdən gedir? Vaxt. Звезду Давида что-то Капитал Банк командасы, buyurun. Əşrəf Paşa, bəli. Eşidək. Səhv etmirəmsə, Winston Churchill'ın orta adı Leonard'dır. Ona görə bu ola bilsin ki, bu işarədir. Yox, o deyil. O deyil. Şəki düşünür. Leonard başqa nəsə jest ola bilər. Bəlkə Leonard Einstein ilə bağlı nəsə. Akif, vəziyyət ürəyinizcə deyil. Bəli, təbii ki. Kapital Banka görə, yoxsa cavabınız olmadığına görə? Cavabımız olmadığına görə, amma təkrararsanız bir şey fikirləşərik. Söhbət hansı jestdən gedir? Məsələn, belə bir şey. Yox. Söhbət bu jestdən gedir. İşarət və orta barmaq və adsız çeçələ barmaq bir yerdə. Beləcə kapitan Spock rolunun ifaçısı olan Leonard Nimoy Vulcan salamının necə fikir geçdiyini izah edirdi. İndi Şəki komandasının hesabı bərabərləşdirmə imkanı yarandı. Çünki iki xallıq sual verirəm. Kim bu suala Şəki komandasının cavab verməyini istəyir? Kim Favoritlər Liqasında ancaq Kapital Bankı təsəvvür edib? İki xallıq sual. Bir ingilis romanında o əvvəlcə deyirdi. Tanrının məbədinə, Tanrının məbədinə, Tanrının məbədinə. Sonra isə sizi gözləyirik, sizi gözləyirik, sizi gözləyirik. Söhbət nədən gedir? Vaxt. Şəki komandası. Cavab verir Ayxan. Ola bilsin ki, bu tutuquşu Kapitan Flint'dən söhbət gedir. Xeyr, o deyil. Kapital Bank düşünür. Saadın səsinə oxşuyur. Nə yoxşur? Eko, eko. Waiting for you. Bəlkə yağışdı tipa, yağışın gözlərinin damcılarını səsi. Never more bəlkə. Nədən gedir? Kimdən yox? Nə? Bu heyvan da. Kimsə zəng olmuş. Never more. Kimsə zəng Bəlkə never more. Bu never more. Ha, da. Kimsə zəngi yaxşıdır. Aha. Əşrəf Paşa, bəli. Əşrəf, öz versiyanızı səsləndirdi. Mən eşidirdim müzakirələrinizi. Çox variantlar var idi. Niyə sizin variantı seçdilər bilmirəm, amma deyin. Tanrının məbədinə sizi gözləyirik. Ola bilsin ki, bu kilsəyə çağırışdı. Ona görə kilsə zəngi. Və bu doğru cavabdır. Yeah! 4-0. Bu yolla o əhalini ibadət etməyə çağırırdı. Hesab arasında fərq böyüdü. Şəkil komandası tam heyətdə deyil. Və indi cəmi 4 oyuncu masa arxasında qalıb. Amma heç də zəif oyuncular deyil. Akif, mən başa düşürəm. Favoritlər Liqasına iddialı olanda sənin rastına bu cür komanda çıxır. Amma bu səhvi keçməyin də bir yolu olmalıdır axı. Necədir o? Yolu deyəndə hər şey oyunun alınmağından asılıdır, Fatih. İndi oyun alınmır, yoxsa? Alınmır, bəli. Bəzən tələsirik, bəzən gecikirik. Belə alınır yəni. O qızıl ortanı tutmaq üçün səhər düzgün ovqatla oyanmalısan, masa arxasına doğru oturmalısan, nə bilim, nə baş verməlidir? Yəqin ki, daha çox məşq eləməlisən, daha çox praktik eləməlisən ki, oyun oturuşsun. Yaxşı. Bunun üçün bir suallıq fürsətiniz var və o fürsətdən istifadə edin. Akif, mən bilirəm ki, musiqini xoşlayırsınız. Amma sizin komandada bir nəfər var ki, o həm də musiqi ifa edir. Qoşqar,
Görkəmli Tarzən Qurban Pirimov xatırlayır ki, uşaq yaşlarında, Şuşada yaşadığı dövrdə onunla tanışdığı məsciddə günorta azanı verilərkən olub. Onunla, yəni kiminlə? Vaxt. Şəki komandası buyurun. Elə Qoşqar. Qurban Pirimov məşhur Sadıqcanın tələbəsi idi. Onunla tanışdığı onun həyatını dəyişdirmişdi. Tarı da ondan öyrənmişdi. Sadıqcan, Mirzə Sadıq və ya Sadıqcan. Heyf ki, yox. Onun barəsində deməyib. Kapital Bank düşünür. Hacı Hüseyin var ya, hansı ki şeye gidiyormuş. Hacı'ya gidiyor, o olabilir. Uşaklar belki Xarrat Qulu, o hem müzik aleti düzeldir, hem de ki oxuyabilir. Azan, azan ne? Bu azan verir. Xarrat Qulu da oxuyabilir. Belki kimse başıva dönür. Sen doğrudan azan verir. Ya da başka necə olur, neyle verir? Yani, Hacı Hüseyin olmaz. Muğam oxuyanlardan biridir. Buyurun, buyurun, buyurun Abbas. Eşref. Eşref. Nəzərə alsaq ki, azandı bəlkə bu dini titul olan bir xanəndə ola bilər, Hacı Hüsü. 5-0. Birinci döyüşdən Kapital Bank qalib gəlir. Bəli, ibtidai təhsilini Molla yanında, sonra mədrəsədə almış Hacı Hüsü el şənliklərindən əlavə Şuşa məscidində azanla səsləndirirdi. Qurban Pirimovun Sadıqcanla görüşü bir qədər sonra olmuşdu. Amma nə yaxşı ki, Şəki komandası bunu da bilir. Dostlar, Kapital Bank Şəkiyə qarşı ilk döyüşdə heyif ki, Favoritlər Liqasına yüksəlmək alınmadı. Görək, ikinci döyüşdə bu alınacaqmı? Bu arada xatırladım ki, bizim oyunumuz ikinci döyüş öncəsi davam edir və Finlandiyanın Salla qəsəbəsi iqlim dəyişikliyinə diqqət çəkmək üçün maraqlı reklam kampaniyasına imza atıb. Belə ki, qəsəbə sakinləri gedişatın dəyişməyəcəyi təqdirdə 2032-ci ildə nəyə ev sahibliyi etməyə hazırlaşır? Vaxt. Kapital Bank, buyurun. İlk saniyədə. Cəmal Məmmədov. Cəmal, səhv etməyin. Yay olimpiya oyunlarına. Düpərəm düz, 1-0. Global istiləşmə nəticəsində Finlandiya kimi soyuq ölkədə yerləşən Salla qəsəbəsi indidən 2032-ci ildə keçirəcək yay olimpiya oyunlarına ev sahibliyi etməyə hazırlaşır. Mənə elə gəlir ki, Salla qəsəbəsi Şəki şəhəri ilə qardaşlaşmalıdır bu yumor hissinə görə. Akif, bəlkə məsələyi biraz yumordan yanaşaq, nə bilim, biraz rahatlanaq, biraz ciddiyə almayaq oyunu. Əslində, elə ona doğru gedir. Birisə sualdan sonra ciddiyə almayacaq. Növbəti sual bir xal dəyərində. Nəyə görə 17-ci əsrdə Darmstadt hökümdarı 8-ci Ludwig'in zərb elətdirdiyi sikkələri Qaban Dukatı adlandırırdılar? Vaxt. Başqa-başqa. Qaban gözü bu. Ya, varaq deyəsin. Onun ləqəb. Bir dənə almaq olurdu. Şəki komandası buyurun. Həmin Dukatda bir dənə qaban almaq olardı yəni. Yox, elə deyildi. Kapital Bank düşünür. Yaxşı söhbətdir. Na kabanaj охотится? Может быть, что-то может быть, их использовали потом как пули. Как что-то такое? Güllələrdən hazırlayıb. Qabanı güllələrdən hazırlayıb. Ya güllələrdən qabanı. Ha, ha, ha. Buyurun, buyurun. Abbas. Mənim üçün təkrar edərsiniz zəhmət olmasa. Nəyə görə 17-ci əsrdə Darmstadt hökümdarı 8-ci Ludwig'in zərb elətdirdiyi sikkələri Qaban Dukatı adlandırırdılar. Güman edək ki, o vaxtı bir Dukata bir qaban almaq olardı. Eyni cavabı rəqibləriniz vermişlər. Yəqin onlara qulaq asmırdınız, başınız müzakirəyə qarışdı. İnsanlar sadəcə pulun üzərində gördüyünü, adını çəkirdilər. Üzərində onun qaban təsviri var idi. O zaman bu pulların üzərində insan təsvirləri yox, yaxın ərazidə, coğrafiyada yaşayan canlılar zərb edilirdi. Növbəti sualın dəyəri qalxdı. İki xal oynanılır. Şəkiyə azarkeşliyədən qalıb. Gördüyünüz kimi əvvəlkindən daha çoxdur. Nur övladı danışmağı öyrəndi. Vladimir Nabokov vaxtı ilə nəyin yaranması barədə belə demişdi. Vaxt. Сын Света научился говорить. Данышман. Капитал Банк, buyurun. Эмиль. Эмиль Эшидрей. Сәсли фильм. Amma elə bir radio demək istəyirdim. Yox, radio demirdim, fotoqrafiya versiyası var idi. Son anda səsli film gəldi. Ümid edirəm, düzdür.
3-0. Komandanız döyüşdə irəli çıxırdı. Oradan da Nur övladı danışmağa belə başladı. İşığın gücünə əsaslanan texnologiya imkan verdi ki, filmlər həm də səsli olsun. 3-0 bu üstünlük Kapital Banka bu döyüşdən qalib çıxmağa imkan verir. Bu halda onlar Favoritlər Liqasındakı yerini qorumuş olurlar. Şəki komandası ilə nə baş verdiyini mən hələ də başa düşmürəm. Sevilxan, sizin təəssüratlarınız? Deyirəm ki, nəsə yolunda getmir, amma Şəki komandasına xahiş edirəm ki, əvvəlki oyunlarını xatırlasınlar və tam gücünə başlasınlar və biz onların layiq olduqları performansı bugün görək. Gördüyünüz kimi təkcə tamaşaçılar, azarkeşləriniz, özünüz yox, müstəqil hakimlərimiz də əvvəlki zəfərlərinizi xatırlayırlar və indi onları təkrar etmək zamanıdır. Akif, toparlandıq və getdik. Deyirlər ki, bir dəfə Skandinaviya hava yollarına məxsus təyyarənin kapitanı uçuşdan əvvəl sərnişinlərə müraciət edir və deyir ki, xanımlar və cənablar, bugünkü reisdə salon dolu olmayacaq. Bu səbəbdən yerləri girişdə və ya ortada olan bütün sərnişinlərdən pəncərəyə yaxın əyləşmələrini xahiş edirəm. Bəs gəmi komandiri bu xahişini necə izah etmişdi? Vaxt. Kapital Bank ilk saniyədə düyməsində. Buyursun. Belə düşünürəm ki, qütb parıltısı gör, Skandinaviyada deyə qütb parıltısı daha yaxşı görünür və pəncərəyə, illuminatora yaxın olanda o görsənəcək deyə belə bir sərnişinlərə sevindirici xəbər vermişdi. Xeyr, əfsuslar olsun ki, belə deyil. Siz masadan qalxırız, şəkil düşünür. Bağlayırlar axı. Hamısına deyir ki, pəncərənin yanında olun. Ki, samolyot qalxanda adətən demirlər ki, pəncərələri açın xahiş edirik. Başqa nəsə yolda bağlayırlar falan. Adam azdan görə deyir, pakrayamışdı o Hava dolsun içəri. Peki, burdan düşünsü vardı, onu görürdülər. Yox. Adı Skandinavi hava yolları. Akif. Zəhmət deyilsə, mənə üçün təkrar edə bilərdə sual. Təsəvvürün, təyyarədə oturmuşsunuz. Bəli. Yeriniz, deyək ki, 6C. Yəni, pəncərənin qırağında deyil. Bəli. Və birdən Skandinavi hava yollarının kapitanı təyyarə göyə qalxmazdan öncə deyir ki, xanımlar və cənablar, o cümlədən Akif Məhərrəmov, 6C yerində oturan sərnişimiz, bugünkü reisdə salon dolu olmayacaq və bu səbəbdən yerləri girişdə və ya ortada olan bütün sərnişinlər kimi siz də durun, keçin pəncərənin yanına. Gəmi komandiri bu xahişini sonra soruşanda ki, niyə bunu etmiş, necə izah etmişdi? Ola bilsin, o vaxt vulkan püskürürdü, yəni maraqlı bir görüntü yaranmışdı. Ona görə deyir ki, onu görə bilərsiniz, ona görə keçib ona baxa bilərsiniz orada. Skandinaviya hava yolları, bildiyiniz kimi, uçduğu bütün aeroportları başqa hava yollarının təyyarələri ilə bölüşür. Və qonşu təyyarələrdən baxanlar Skandinaviya hava yolları haqqında daha yaxşı təəssüratda olsun. Sanki bütün yerləri sata biliblər deyə, ovqatını yaratsın deyə kapitan bu cür davranmışdı. Növbəti sualın dəyəri qalxdı. 2 xal oynanılır. Akif, bu yay necə dincəlmiş? Hesab edirəm ki, yaxşı. Harada oldunuz? Misirdə. Abbas, siz? Mən iş yerimi təzə dəyişmişəm, hələ 6 ayım olmayıb, ona görə məzuniyyətim yoxdur. Eynən mənim kimi. Siz də deyəsən, Abşeronda oldunuz. Bakıda idim. Mərdəkanda isə yol kənarında yerləşən restoranlardan birinin bu yay əslində parkingi olduğunu öyrənəndə mən çox təəccüblənmişdim. İnzibatçıdan soruşanda ki, bu boyda parklanma yeriniz ola-ola, restoranın qarşısında yolun bir zolağını niyə zəbt edirsiniz? O, nə cavab vermişdi? Vaxt. Kapital Bank. Emil Yusublu. Eşidək. Fatih, düşünürəm ki, o Skandinaviyalının taktikasından Azərbaycanda da istifadə edir. Restoranın dolu görünməsini, effektini yaratmaq üçün bu üsulu əl atır. Eynən elə, 5-0, tamamilə doğrudur, çox doğru izah etdiniz. Mən fürsətdən istifadə edib administrator Azərə buradan salam göndərmək istəyirəm. Hər bir tamaşaçımıza salam göndərmək istəyirəm. Və demək istəyirəm ki, bir həftədən sonra yenidən görüşəcək. Sevil xanım, ədalətin keşiyində bugün də olduğunuza görə sizə təşəkkür edirəm. Və ümid edirəm ki, tamaşaçılar kimi hər kəsin bugünkü döyüşdən təəssüratları yaxşı qaldı. Bir həftədən sonra daha maraqlı bir döyüş, daha həyəcanlı və bilik kubokuna daha yaxın məqamda, məsafədə bir maraqlı döyüşlə efirdə olacaq. Qaçırmayın.
küçük küçük hazırım. Seni görürüm her ikinci kızda. Düşerim gece gece senin izine. Artık bezirim, beni incitme. Dinler kaça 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 geçirem. Her gün içirem, sanki yanımdasan. Etrafa ışık saça saça gezirsen, benden gizlenirsen, de görüm hardasan. Gel eşit sesimi. Bağlansa sevgi kapın onu açarım. Senle kaçarım. Birce bir elini. Hey.